Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Mən bizim polislərə gül ərmağan etmək istəyirəm. Amma düşünməyin ki, mən bunu Coca-Cola və yaxud dönərin müqabilində etmək istəyirəm. Xeyr, yaxın əyləşin və sizdən xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz. Əzizən vətənlər, bizim filarmoniyanın bəzi müğənniləri balkonlara çıxıb, yaşa, yaşa Azərbaycan mahnısını oxuyub, bizim polislərin təpəsinə gül dəstələri atdılar, yanı tulladılar. Atmaqdır, tullamaqdır, bu mədəniyyətsizlikdir. Yəni, bizim mədəniyyət işçilərindən belə mədəniyyətsizlik mən gözləməzdim. Bəlkə bu adamlar düşünüb ki, Hint filmlərində o yeni ailə quran insanların başına gül ləçəkləri səpirlər. Ona bənzətmək istəyirlər. Bilmək olmaz. Amma mən düşünürəm ki, bizim filarmoniyanın müğənniləri çıxıb, yaşa, yaşa, diktator oxusaydı, daha düzgün olardı. Diktatordan söz düşmüşkən, əzizən vətənlər, bir neçə gün bundan qabaq İlham Əliyev dedi ki, ya Ermənistanda avtoritar rejim mövcuddur, diktatura hökum sürür, xaosdur, korrupsiya, rüşvətxorluq baş alıb gedir, qohum pərəstliyi var. Əzizən vətənlər, səmimi qəlbdən deyirəm ki, mən həqiqətən istəyərdim ki, bizə düşmən olan ölkədə bunlar baş versin. Amma bunlar bizim Azərbaycanımızda baş verir. İlham Əliyev artıq o qədər yalan danışır, o qədər özünü axmaq, maymaq yerinə qoyub ki, inanın ki, komik artistlərə bənziyir. Mr. Bean ondan ciddi adama bənziyir. Əzizən vətənlər, bizim filarmoniyanın müğənniləri təsəvvürümüzə getirin, gediblər Heydər Əliyevin məzarına. Və ora çatanda həmin bu gül dəstələrini atırlar Heydər Əliyevin heykəlinin başına. Görün, bu necə hörmətsizlik, mədəniyyətsizlik sayılar. Əzizən vətənlər, yaxşı yadıma düşmüşkən, bəzilərinin ümumi milli lider adlandırdığı Heydər Əliyevin heç milliyyəti də bilinmir. Bəziləri deyirdi ki, Heydər Əliyev Azərbaycanlı olub. Bəziləri deyir ki, Heydər Əliyev Yezidi Kürd olub. Amma bəziləri də deyir ki, Heydər Əliyev erməni olub. Bir umumi milli liderin milliyyəti bilinmirsə, bu nə umumi milli liderdir? Əzizən vətənlər. Neysə, mən təklif edirəm ki, bizim bir gülümüz var. Qərənfil gülü artıq matəm simvoluna çevrilib. Həmin bu gül çox ucuzdur. 10-20 qəpik qəbirsanlıqların girəcəyində satılır. Biz bu güllərdən alıb, birinci polis idarələrinin qarşısına düzməliyik. Atmaq yox ha, sivil mədəni şəkildə düzməliyik. Ölü məclisin qarşısına düzməliyik. Bütün idarə etmə institutlarının qarşısına düzməliyik. Prezident aparatının qarşısına düzməliyik. Qoy bütün dünya görsün ki, bizim üçün bu avtoritar rejim ölüb. Biz bu avtoritar rejimə qarşıyıq. Onun başında duran İlham Əliyevə qarşıyıq. Əzizən vətənlər, biz mübarizəmizi sivil yolla aparmalıyıq. Ona görə də mənim bu təklifimlə yan keçməyin. Əzizən vətənlər, biz istəyirik ki, Azərbaycanda liberal dəyərlərə söykənən demokratik bir rejim quraq. Və Azərbaycanımız günü gündən, baxın, bu gözəl çiçəklər kimi günü gündən çiçəklənsin. Bax belə əzizən vətənlər, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.